Herkese salam, kanalıma hoş geldiniz. Bugün biz sizinle Azerbaycan dilinden buraxılış tipli mətin tapşırığının izahına baxırıq. Videomuza başlamadan öncə kanalımı izleyen, videoları beğenen və rəylərdə fikirlərini yazan izləyicilərə təşəkkürümü bildirirəm. Çünki sizin rəylərdə yazdığınız fikirləri oxumaq mənim üçün də bir qədər motivasiya edicidir. Buna görə də videoları izləyərkən bəyənməyi və rəylərdə öz fikirlərinizi yazmağı da yaddan çıxarmayın. Mətnimizin adı Gəmlər Quruda Üzəcək. Artıq təyin olunan yerə gəlmişdik. Mən də böyümüş və güclü bir əsgər olmuşdum. Biz uşaq yaşlarımızdan ailələrimizin yanından alıb, müsəlman edib sultanın xüsusi nəzarətində əsgər kimi yetişdirirdilər. Yeniçəri adlanan qoşun növündə xidmət edirdim. Bu mənim qatıldığım ilk böyük hərbi səfər idi. 1453-cü il, aprel, Konstantinopol, Bizans İmperiyası 2. Mehmet'in ordusu tərəfindən mühasiriyə alınmışdı. İndiyə kimi bu şəhəri heç kəs ələ keçirə bilməmişdi. Şəhərə gedən gen yollar belə daşlarla bağlanmışdı. Düşmən qüvvələr qalada yaxşı müdafiə olunurdular. Onlar qalın qala hasarlarına çox güvənirdilər. Həmçinin boğazı da zəncirlə bağlamışdılar. İstanbulu əhatə edən daş hasarların çox güclü olması, əvvəlki mühasirələrdə istifadə olunan kiçik topların zərər verməməsi səbəbilə daha böyük, çevrəsi 3 metr, ağırlığı isə 1500 kilogram olan şahi topları hazırlanmışdı. Osmanlı ordusu 150 minə yaxın əsgərlə döyüşə tam hazır idi. Bu mənim ilk döyüşüm olacaqdı. Olduqca həyəcanlı idim. Açığı biraz qorxurdum. İlk top atəşi ilə döyüş başlanmışdı. Böyük topların doldurulması çox uzun çəkirdi. Atışların birində toplardan biri yerindəcə partladı və top ustası ilə əsgərlərin ölümünə səbəb oldu. Biz piyadalara hücum əmri verildi. Topların açmış olduğu yarıqdan şəhərə girmək istəyimizin qarşısını Bizanslı əsgərlər alırdı. Qurudan hücum uğursuz olmuşdu. Dənizdən hücum həmləsi də uğursuz olmuş, gəmlərimiz boğazdan keçə bilməmişdilər. Uc bəyləri və digər dövlət adamları mühasirəni davam etdirməyi mənasız hesab edirdi. Uğursuzluqlar üst-üstə gəlmişdi. Əsgərlər yorulmuşdu. Aylardır davam edən mühasirə ordudakı əsgərləri ümitsizləşdirmişdi. Təkcə o ümitsiz deyildi. İkinci Mehmet üzünü orduya və paşalarına tutaraq ya İstanbul mən alacaqdı, ya da ki mən onu. Sultan II. Mehmet Konstantinopolu almaqda qərarlı idi. Nəhayət sultanın ağlına bir fikir gəldi. Torpağa ağac döşətdi, üstünə zeytun və donuz yağı sürtdürdü. Bir gecənin içərisində onlarla gəmini qurudan üzdürən Sultan II. Mehmet Konstantinopolun fəthini gerçəkləşdirmiş oldu. O, atası 1. Bəyazidin yarımçıq qalmış mühasirəsini, işini tamamlamış oldu. Şəhər artıq bizim ordumuzun əlinə keçmişdi. Sultan əhaliyə humanist rəftar göstərdi. Onların malını və canını bağışladı, kilsələrə toxunmadı. Mədəniyyət abidələrinin qorunmasını təşkil etdi. Osmanlı Sultanı 2. Mehmet'in 1453-cü ildə Konstantinopolu fəth etməsi süqutunu rəsmiləşdirmiş oldu və İstanbul əbədi olaraq oldu. Hələ 15-ci əsrin sonlarında 2. Mehmet'dən qabaq Əməvilər, Abbasilər Konstantinopolu fəth etmək istəmişdilər. Bu mühasirə çox uzun çəkmişdi. Yorulmuşduq, amma bütün yorğunluğumuz İstanbulu almağımızla keçdi. Bu şəhər artıq Osmanlı dövlətinin paytaxtı olmuşdu. Bəli, mətnimizin məzmunu ilə tanış olduq. Gördüyünüz kimi 2. Mehmet'in Konstantinopolu fəth etməsi ilə bağlı olan bir mətindir. İndi isə gəlin tapşırıqlarımızın izahına baxaq. Birinci sualı oxuyaq. Nömrələnmiş cümlələrin düzgün ardıcılığı hansı sıralanmaya uyğundur? Gördüyünüz kimi giriş hissədə cümlələr nömrələnib və onlar qarışıq şəkildə verilib. Biz isə həmin sıranı düzəltməliyik. Birinci olaraq deməli üçüncü cümlə gələcək. Bizi uşaq yaşlarımızdan ailələrimizin yanından alıb, müsəlman edib sultanın xüsusi nəzarətində əsgər kimi yetişdirirdilər. Deməli daha sonra 2. Mən də böyümüş və güclü bir əsgər olmuşdum. Sonra 4. Yeniçəri adlanan qoşun növündə xidmət edirdim. Sonra 1. Artıq təyin olunan yerə gəlmişdik. Daha sonra isə 5. Bu mənim qatıldığım ilk böyük hərbi səfər idi. Yəni düzgün cavabımız olur D variantı. İkinci sualı oxuyuram. Mətnə görə doğru deyil.
A variantı. Gəmiləri qurudan keçirmək ikinci Mehmetin fikri idi. Yəni bu hissədə bu fikir var, ona görə bunu götürmürük. Əhvalatı nəql edən əsgər piyada qoşunda xidmət edirdi. Biz piyadalara hücum əmri verildi. Yəni bu da doğrudur. Bizanslılar müdafiə olmaq üçün tədbir görmüşlər. Bəli, onlar həm qurudan, həm də su yoluna müdafiə olunurdular. D variantı. Sultan şəhərdəkilərə mülayim rəftar edir. Bəli, çünki onların malını və canını bağışlayır. Y variantı. Boğaza bağlanmış zəncirləri Osmanlılar açmağı bacarır. Xeyr, bu yanlış fikirdir. Osmanlılar boğaza bağlanmış zəncirləri aça bilmirlər. Buna görə də quru yolundan özləri üçün, yəni su yolu düzəltməyi qərara alırlar. Üçüncü tapşırığımızın izahına baxaq. Çərçivə daxilində verilmiş hissənin məzmununu əhatə edən xülasədir. Çərçivə daxilində verilmiş hissə buradır. Yəni Konstantinopolu fəth etməklə bağlı 2-ci Mehmetin fikri və bu fikrə nail olması. Bunun xülasəsi olacaq Y variantı. 2-ci Mehmetin gəmləri qurudan hərəkət etdirməklə 1453-cü ildə Konstantinopolu fəth etməsi haqqında məlumat verilir. Yəni bizdə xülasə həmin hissənin məzmununu əhatə etməyi bacarmalıdır. Yəni tutaq ki, C variantına baxaq. Türk ordusunun 1453-cü ildə ağıllı hərəkət etməsi haqqında məlumat verilir. Bu fikir səhv deyil. Sadəcə olaraq, xülasə bu hissənin yəni qısaldılışı deyil. Bu hissənindəki olan fikirlər həmin C variantında və digər variantlarda tam əhatə olunmadığına görə bizim cavabımız Y variantı olur. Dördüncü sualı oxuyaq. Tünd qara hərflə verilmiş, yazılmış sözün şərhinə uyğun fikirlərdir. Tünd qara hərflə yazılmış söz bizdə olur fəth sözü. Yəni, hər hansı bir yeri işğal etmək, zəbt etmək. Baxaq birinciyə. Bir şəhər və ya ölkəni silah gücü ilə zəbt etmə mənasındadır. Biri götürürük, bir də üçü götürürük. Almanlar vaxtı ilə Polşanı işğal etmişdilər, yəni fəth etmişdilər. Digərlərini niyə götürmürük? İkidə bir məmləkəti ölkəni tutan. Tutan deyirsə, burada fəth yox, Fatihdən söhbət getirir. Yəni, Fatih sözüdür. Dördüncüdə də yenə Konstantinopolun Fatihi yazılıb. Yəni, burada da Fatih sözüdür. Həmçinin beşdə də fəth etməkdən yox, Fatihdən söhbət gedir. Beşinci sualımızı oxuyaq. Ehlers-Venn diaqramıdır və əsas mətnlə konstitusiya mətnini müqayisə etməliyik. Əsas mətn bizdə obrazlılıq olduğuna görə bədii üslubdadır. Konstitusiya mətni isə rəsmi işgüzar üslub hesab olunur. Və biz indi baxaq görək, hansı fikirlər səhv yerdədir. 1. Obrazlıq aparıcıdır. Bu, bədii üslubun, yəni əsas mətnin xüsusiyyəti olduğuna görə yeri doğrudur, bu qalır. 2. Funksional üslub aiddir. Bəli, hər iki üslub funksional üslub olduğuna görə bunun da yeri doğrudur. 3. Fərdiçiliyə yol verilməmişdir. Xeyir, çünki bu fikir rəsmi işgüzar üslubu olan, aid olan fikirdir. Yəni, onun yeri bura olmalıdır, bura yox. Çünki bədii üslubda fərdiçiliyə yer verilə bilər. Ona görə yer verilməyib deyirsə, bu hissədə yazılmalıydı. Deməli, biri olacaq 3. 4. Şablon sözlərdən istifadə edilir. Bəli, konstitusiya mətnində, yəni rəsmi işgüzar üslubda şablon sözlər olur, yeri doğrudur. Bədii təsvir vasitələrindən istifadə edilmişdir. Xeyr, bu konstitusiya mətninin yox, bədii üslubun xüsusiyyəti olduğuna görə burada yazılmalıdır. Yəni 3-5 düzgün cavabımız olur D variantı. 6. Sultan 2. Mehmet'in nitqindən verilmiş cümləni şərh edin. Sultan nə demək istəyirdi? Fikirlərinizi 2-3 cümlə ilə ifadə edin. Sultan Mehmet'in nitqi budur. Ya İstanbul məni alacaqdır, ya da ki mən onu. Yəni, burada ya özü öləcək, ya da İstanbula sahib olacaq fikri verilib. Geri dönmək barədə söhbət ola bilməz. Sizə yəni bu tipli fikirlər yaza bilərsiniz. 7-ci sualı oxuyaq. Qarşısında işarə qoyulmuş cümlədəki məntiqi yanlışlığı aradan qaldırın. Xüsusi isimlərlə bağlı orfoqrafiyanı nəzərə almayın. Yəni, demək istəyir ki, yazılışa yox, məntiqi yanlışlığa fikir verməliyik. Baxaq. Hələ 15-ci əsrin sonlarında 2-ci Mehmetdən qabaq Əməvilər, Abbasilər Konstantinopolu fəth etmək istəmişlər. Burada yanlış olan fikir odur ki, 15-ci əsrin sonlarında yazılıb. Çünki gördüyünüz ki, 1453-də hardasa 15-ci əsrin ortalarında Fatih Mehmet Konstantinopolu fəth edir. Ondan qabaq, yəni 15-ci əsrin sonu 15-ci əsrin ortasından qabaq ola bilməz. Yəni bu fikir yanlış fikirdir. Sadəcə yaza bilərdilər ki, hələ 2-ci Mehmetdən qabaq, burada qeyd olunub, hələ 2-ci Mehmetdən qabaq Əməvilər, Abbasilər Konstantinopolu fəth etmək istəmişlər. Yəni Mehmetdən qabaq ola bilər, amma 15-ci əsrin sonu artıq 2-ci Mehmetdən qabaq ola bilmir. Buna görə də
burada 15-ci əsrin sonları yazıla bilməz. 8-də altına xətt çəkilmiş cümləni mətn üslubuna xas xüsusiyyətlərə uyğun zənginləşdirib yenidən yazın. Altından xətt çəkilmiş cümləmiz aylardır davam edən mühasirə ordudakı əsgərləri ümitsizləşdirmişdi. Bu fikri biz mətnin üslubuna, yəni bədii üsluba uyğunlaşdırsaq, bir qədər obrazlı yazmalıyıq. Məsələn necə? Aylardır bitmək bilməyən, çətin, yorucu mühasirə ordunu ümitsizləşdirmişdi. Yəni bu və bunun kimi bədii ifadələrdən istifadə edə bilərsiniz. 9-da mətnin məzmununa və məntiqi ardıcıllığa əsaslanmaqla mətindəki nöqtələrin yerinə uyğun ifadələr yazın. 9-da burada və burada nöqtələr var. 2-ci Mehmet'in 1453-cü ildə Konstantinopolu fəth etməsi Bizansın süqutunu rəsmiləşdirmiş oldu və yaxud da Bizans imperiyasının süqutunu rəsmiləşdirmiş oldu və İstanbul əbədi olaraq Osmanlıların oldu. Bu cür yaza bilərik. 10-cu sualda altından xətt çəkilmiş söz. Altından xətt çəkilmiş söz bizdə olacaq gen sözü. Gen sözünü informativ və terminoloji funksiyada işlətməyimiz istənir. İnformativ funksiya, yəni həmin sözün normalda bizə ifadə etdiyi mənadır. Yəni gen deyəndə nə nəzərdə tutulur? Geniş sözü nəzərdə tutulur da. Biz buna gen küçələrdə kimsə görünmürdü kimi cümlə yaza bilərik. Terminoloji funksiya deyəndə, yəni həmin sözü termin kimi işlətmək nəzərdə tutulur. Buna isə saitlər dar və gen olmaqla da təsnif olunur fikrini yaza bilər. Çünki biz bilirik ki, Azərbaycan dilində saitləri qapalı və açıq böldükdən sonra həmin saitlərin digər adı qapalılar dar, açıqlar isə gen saitlər hesab olunur. Yəni bu da gen sözünün termin kimi işlənməsi, terminoloji funksiyası hesab olunur. Mətnimizi oxuduq, suallarımızı cavabladıq. İnşallah növbəti videoda görüşənədək.